118 il yaşı olan müasir tariximizin bir sıra şəxsiyyətlərinin vaxtilə təhsil aldığı Yevlax rayonunun Xaldan kəndindəki tam orta məktəb də əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. Biz indi Xaldana birbaşa bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıda ətraflı məlumatları çatdıracaq. Elnur, salam, hər vaxtın xeyir. Buyur, söz səndədir. Salam, hər vaxtınız xeyirli olsun. Mən də sizi və bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram və bildirmək istəyir ki, bugün ölkəmizdə bilik günü qeyd olunur və elə fürsətdən istifadə edib bütün təhsil işçilərini, həm də təhsil alanları bugün münasibətlə təbrik edirik, onlara uğurlar arzu edirik və torpaqlarımız işğaldan azad olunduqdan sonra məhz işğaldan azad olunmuş ərazilərimizdə tikinti, quruculuq işləri aparılır və bununla paralel olaraq digər bölgələrimizdə dövlətimizin diqqətində saxlanılır. Ki, bugün məhz bilik günü ölkə ərazisində çoxlu sayda yenidən inşa olunmuş, əsaslı təmir olunmuş, bərpa olunmuş məktəblər də var ki, bunlar da şagirdlərin istifadəsinə verilir. Elə bu məktəblərdən biri də qarşısında dayandığımız Xaldan kənd kompleks tam orta məktəbidir ki, bu məktəbin tarixinə nəzər saldıqda dövrünün ən şöhrətli məktəblərindən biri olmuşdur və 1904-cü ildə yaradılan məktəbə 81-ci ildə ulu öndərimiz səfər edib və bu məktəbin qonağı olub, bu məktəbi gələcəyin məktəbi adlandırıb. Kompleks məktəbin daxilində musiqi məktəbi, tədris istehsalat kombinatı, müəllimlər evi, uşaq bağçası kimi digər məsələlər də fəaliyyət göstərib və bu məktəb durğunluq dövrünü yaşadıqdan sonra məhz dövlətimizin diqqəti sayəsində məktəb binasının əsaslı təmirinə start verildi və bu təhsil ilində məhz şagirdlərin, təhsil işçilərinin istifadəsinə verildi və az öncə biz məktəbin daxilində olduq. Məktəb tam müasir infrastrukturla təmin olunub. Demək olar ki, bütün təhsil standartlarına cavab verən bir məktəbdir. Və elə məktəb haqqında bizə məlumat vermək üçün elə yanımıza qonağımız var. Qonağımız bu məktəbin direktoru Günel Yusifzadədir. Hər vaxtınız xeyir olsun Günel xanım. Sizi ilk öncə bu günkü gün münasibəti ilə təbrik edib sizə uğurlar arzu edirik. Məktəb haqqında danışaq. Məktəb ümumilikdə nələri özündə ehtiva edir? İlk öncə bilik günü münasibəti ilə bütün təhsil işçilərini, müəllim və şagird kollektivini təbrik edirəm. Sizin də bildirdiyiniz kimi Respublikamızın ayrı-ayrı bölgələrində yeni tədris müəssisələri tikilir və əsaslı təmir edilir ki, bunlardan biri də Xaldan kənd kompleks tam orta məktəbidir. Xaldan kənd kompleks tam orta məktəbi 960 şagird illik nəzərdə tutulmuşdur. 3 laboratoriya otağı, 1 akt zalı, 1 idman zalı, 1 bufet və sinif otaqlarını əhatə eləyir. Məktəbin infrastrukturu, maddi texniki bazası yenilənmiş, yüksək standartlara cavab verəcək şəkildə təzələnmişdir. Şagirdlərimizin bilik və bacarığının artırılması, müəllimlərimizin peşəkarlıq səviyyəsinin yüksəldilməsi üçün hər cür şərait yaradılmışdır. Yeni tədris müəssisələrinin tikilməsi, məktəblərimizdə yüksək səviyyəli şəraitin yaradılması təhsil sisteminə olan, təhsil işçilərinə olan dəyərdir. Bunun üçün ölkə başçımız İlham Əliyev cənablarına, Təhsil Nazirliyinə təşəkkür edirik. Çox sağ olun, Günel xanım. Bəli, Günel xanım da elə qeyd etdiyi kimi, həqiqətən də bu cür təhsil müəssisələrinin istifadəyə verilməsi təhsil işçilərinə verilən və ümumiyyətlə Azərbaycan təhsilinə verilən böyük diqqətdir. Amma burada bir məqam var ki, məhz bu cür məktəblərin maddi texniki bazası müasir olan məktəblərin inşa olunaraq təhsil işçilərinin istifadəsinə verilməsi elə təhsil işçilərinin özlərinin üzərinə böyük bir məsuliyyət qoyur. Çünki böyük şəxsiyyətlər, dahi insanlar, mütəfəkkirlər və gələcəyimiz elə bu cür məktəblərdən çıxır. Bir daha bilik günü münasibəti ilə bütün təhsil işçilərini və təhsil alanları təbrik edirik. Bizdən hələlik bu qədər, söz yenidən sizlədir. Minnətdarıq Elnur, məlumatlara görə izləyicilərimizə də qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi.